Valide hanımla koşuldu. Valide hanım hoş gördü vardı. Necəsiz? Akşam Sergo Bey ve konuklarımıza salam diyen, bizi dinleyen tüm dünya Azerbaycanları kimliğinden, milliyetinden, vəzifesinden asılı olmayarak hakkı yanında olan her birkaç salam diyen, akşamımız gayrı olsun deyirəm. Kurban Bey, elə mən indi çatdım eve, Bakıdaydım, protokollarla tanış olurdum. Bu bacımın düzdü, qulaq astım, xırda yerler olar işte. Bacımın o demeyi ki, mənim birce yolum var ki, bu haq səsə intihar edeyim, özümü öldürüm. Elə ona göre koşuldu, ben vacib bildim. Ləngimədən evrə. Mən bacıma bir söz demək istəyirəm ki, mən də vaxt vardı, o intihara 2 dəfə əl attım. Amma intihar çıxış yolu deyil. Bu da Allah'ın bir lütfüdür ki, bizim kimi, mənim kimi insanlar intiharı düşünə bilər. Amma sizin kimi inançlı insanlar, Allah'a mən de inanıram Allah'a. Demirəm inancım yoxdur. Güvənirəm. Siz Allah'ın güvenip yola çıxarsa olsanız, inanın ki, haq yerini tapacaq. Ben diye güvenmeyeyim. Ben diye güvenen yol alabilmez deyir. Allah'a güvenen yol alar. Siz Allah'a güvenin. Hak sesiniz ne tər ki bugünleri çıxıb burada hak sesinizi millete, halka çatdırırsınız. Bu sizin en büyük istediğim Allah'a inancınız ve tutacağınız düzgün bir yoldu ki evladınızın hakkını çıxıb tələb edirdi. O ki dediniz ki mən qulaq asırdım. Dediniz ki qəfildən belə tökülər o vəziyyətdə bizi elə bir vəziyyət aldı ki, elə bir terrorçu aparırlar da. Elə bir təsəvvür yaradırlar. Mən sizə deyim ki, Oğuzdan deyən bir bacımın təhmişi deyir, o bizə qoşulmuyor, tək mübarizə aparırmış. Onun deyil, bəlkə 14, 15, 16 bu ara dedi ki, polis maşını töküldü, bu yağı, bu yağı, kuruğa, neçə dəfə ki, kuruğa aldılar, güya ki, böyük bir, təsəvvür edirsiniz 14, 15 maşın polis nə deməkdir? Hə, nədir, gəl ki, sizin oğlunuz evdəydi, Ayazıdır deyəsən oğlanın adı, özə çox snayperçi olubdu. Ermənilərə qanun duran bir oğul olub. Tərtərdə ağır işgəncələrdən keçmişdi onun oğlu. Dəfələrlə danışıb buradan. Qurban bəy, biz də çəkilişinə getmişik. Yoxsa mən gedib onu görüşmüşəm. Sizin efirdə də danışıbdı. Bir cür məzəli adı var, yadımdan çıxdı. İndi yadıma düşəsi olsa deyəcəm adını. Ayazada. Neyse. Anamızın adı yadıma düşəsi deyəcəm. O deyə elə bir deyə şərait yaratdılar ki, geldiler ki, oğlun hanı birinci, ne bileyim, atına mı, motosikletle mi kimse vurup, belə bir söhbət elədilər. Dedi, abalam, heç ara çıkmıyor, baxın, mənim oğlum evde olubdu. Neyse, sonra daldan deyir, bir dənə belə şey koydular. Özü de mən olan həyatına baktım, qurban var, bir 50 metr həyatın aşağısında güya ki, fındıqlıqda belə bir, bu ya bu silahı götürməlidir, ya bu narkotiku götürməlidir, ayrı yol yoxdur. Yaxşı, indi bu silahla bu narkotiku məcbur edirsən götürməyə və bu 14-15 maşın polis bu ya bu kəndi kuruğu alırsan, zaten bu çəpərdən boylananları hədə gəlirsiniz, baxmayın. Elə bir vəziyyət yaradırsınız ki, güya ki burada əli silahlı nə bilmək, keçmişin elə Bin Laden deyim dana, bir Onu görüntü terrorçu tapıb. yaratırlar da, güvençsiz ol ciddi iş görürler. Bəli, görüntü yaratmaq. Onların hamısı bir görüntü yaratmaq, sizə o cür münasibətlərin hər biri, nə tək ki Tərtər işindəki o, mən 5 dəfə hələ 18-ci il idi deyəsən, 18-ci il axır ya 19-un əvvəlləri, təsəvvür edin ki, ne kadar bir yıl durmadan baş prokurorluğa Zakir Karalov'a ərcələr yazıram ki, telegramalar vururam. Elə bilirəm ki, baş prokurorluğa çatan kimi bütün haqq ədalət yerini tapacaq. Deməli, bütün gücümü qoymuşam. Prezidentə telegramalar vururam. Vitse prezidentə telegramalar vururam. Bir de Zakir Karalov'a. Bu 3 nəfər, hətta 2 dəfə telegrama vururam. İndi bunlara əlim çatmasa da, prezident deyilənə, vitse prezident deyilənə əlim çatmasa da, elə bilirdim ki, Respublika baş prokurorluğun yuxarı prokurorluğu yoxdur. Mən bu prokurora, mən Zakir Qalova çatan kimi haqq yerini tapacağam. Mən bilmirdim ki, mən öz qatilimin üstünə gedirəm. Mən bilmirdim ki, mənim balamın qatilinin üstünə gedirəm. Bu mənə nə qaracaq ki? Deyir bir, öyrəncə bir qabaqlar deyir ki, ata oğlu tutacaq, oğul atanı tutacaq. Kim kimi tutacaq? Bunların hamısı baş prokurorçu qarışığı, hərbi prokurorçu qarışığı. İndi isə sizdə bir başqadır, başqa deyil. Bu həqiqətən də belə görüntü bu dükü büyünləri. Bütün herkes, o vaxt mən çıxanda deyilirdi bu söz, adam inanmırdı ki, herkesin qapısı döyüləcək. Və öz də sizin kimi insanların qapısı döyüləcək. Bizim kimi insanların qapısı döyüləcək. Hansı ki mənim, belə deyim, mənliyin qoruyan insanlar var. Mən düzgün yol alıb bu həyatda insan nə cür olmalıdır. O cür yol tutub gedəcək insanlar var. Onların hər biri çıxarılmalıdır. Respublikada ola bilməz. Azərbaycan xalqını alır. Azərbaycan xalqının mütü, belə deyək, hər şeyə başlayan, ən alçaq, yaramaz, mənəviyyatsız, şəxsiyyətsiz bir xalq kimi bunlar gələcək nəsillərə göstərtmək istəyir. Buradan bacı, bir söz deyim sizə. Bax, mənim oğlumu
vətən xaini kimi təsəvvür edirsiniz bu mübarizəni aparmasaydım. Mən də sizin kimi intiharı iki dəfə cəhd eləmişəm. Birində tam sizə deyim ki, heç kəs bilmədən sonra evdə başa düşüblər ki, mən niyə danışmıram, susuram. Bir evdə heç kəsə özüm bilmədən hiss ediblər ki, heç kəsə danışmıram. Müəyyən zamanlara deyiblər ki, heç kəsə danışmır, bu nəsə öz-özünə fikirləşir. Həqiqətən də, mənim o xəstə uşağım, bir qızım xəstə idi. Amnezim dərmanını birini atırdı, elə olurdu ki, sutka yarım, ki, sutka yatırdı. Onun bir içində 60 deyən tabletka, nə fikrimdə bu idi ki, gedərəm, elə elçinin qəbrinin üstə o tabletkanın hamısını ataram, orada da olsa beyin kirtləşəcək, yəni yatarım, ən asan ölüm yolu seçmişdim, amma özümə əziyyət verməmişdim. Ən asan ölüm yolu. Orada da yatıb qalaram oğlumun qəbrinin üstündə. Amma indi baxın, görün, bunu Allah rəva bilmədi, şükürlər olsun. Amma bu günləri, belə deyək, elçin kimi oğlu onu demək istəyirəm. Mənim oğlum belə can, hər kəsə aid, amma mən misal çəkirəm özümü. Mən tək oğlumu hamının üstünü tutmuram. Ki sonatan onlara dirəşib, ölümünü seçib, onlar deyəni deməyibdi. O şərəfsizliyi, mənim qeyrətim var deyə, şərəfim var deyə, o sözü, mən onu siz deyəni deyə bilmərəm, deyən oğlum. Sonatan dirəşib, ölümünə razı olub, işkəncəyə ölübdü, o adı üstünə götürməyibdi. Amma gələcək nəsil bir qızı var. Gələcək nəsillərdə 50 ildən sonra, 100 ildən sonra nə vaxt qaldırası olsa, onun qızı utansın ki, mən elçinin qızıyan demək utansın. Sənin baban o vaxtı Erməniyə gedib bu xidməti göstəribdir. Özü ən alçaq bir xidməti göstərib. Siz bilirsiniz, canın adına qurban vermiş oğulları, indi gələcəkdə nəvə, nəticə baba, belə babası hansı yolun qulu olubdur? Babası kim olubdur? Bəs o vaxt Erməniyə bu xidməti eləyən, filan kəs utanmırsan sənin danışmağa. Hər yerdə üzünə tüpürmək, hər yerdə utanıb qısılıb, bütün nəsil gələcək nəslini məhv eləmək. Bir dənə elçini öldürməklə, elçinin bütün istəyir, əmsi, qardaşı bağları olsun, nəsillə cavadı olsun, keçmişi gələcəyi məhv eləmək. Bu xalqın keçmişin gələcəyi məhv eləmək kimə lazımdır? Bu Azərbaycan xalqına mı lazımdır? Xeyr. Xarici bizim, bizi bugünə qoyanlar Azərbaycan xalqına xidmət eləmirlər. Azərbaycan dövlətini qorumurlar. Onların xarici bu xalqı istəməyənlərə işləməkləri göz qabağındadır. Ki niyə bir xalqın seçilmiş oğlanlarını qırırlar? Bunu hər kim olur olsun, məntiqlə düşünəndə bunu görürsən ki, sən bu xalqı məhv eləmək, yer üzünə silmək. Qalanlar da haradasa mən Azərbaycanlıyam deməyə utanmaq. Mən Türkəm deməyənə utansın. Buna görə də əgər siz həqiqətən də belə deyək, özünüzü bu yolda ölümə, belə öldürmək niyyətinə, öldürmək o lazım deyil. Elə bu yolda sən çıxarsan ki, Allah da ya öləcəm, Allahı sizin inancınız ilə deyirəm, məndən daha çoxdur. Ya bu haqqı, oğlumun haqqını özünə qaytaracaq. İnanın ki, Allah sizə elə yollar açacaq ki, mən düşünmədiyim qayda arxaya baxanda inana bilmirəm ki, mən bu cür, yəni mən həqiqətən də o Bakı Hərbi Məhkəməsinin hakim bir dəfə qayıtdı ki, mən ona bir şey töhtüm qarşısına ki, buna cavab verir. Dedi ki, baxdı, dedi ki, ayına gəl otur, bir çay da qoydurdu. Sən dedi, təpədən dırnağa silahlanmış tankı ilə, topu ilə, hər bir sosat silahlanmış bir ordu ilə bir anı əli silahsız bir anasın. Sən neyə bilərsən ki? Ged otur. Amma Allaha güvəndim ki, onsuz da mən oğluma söz vermişdim ki, bu yolda hər dəfə gedəndə yağışa, çağmura baxmırdım. Dizimi atırdım yerə dedim, elçin. Ya alnı açıq, üzü ax sənin yanına gələcəm, ya haqqını bərpa eləyəcəm. Bu yolda ikinci yol yoxdur. Nə tər ki, o uşaq, inandırıram ki, sizin də o günahsız gedən uşaqların qarşısına büyünləri görün, namaz qılana, xalq içində tanınana, hər birinə başqa ad qoyardın, yaxşı. Agent adı ilə aparıb, nəşə qoyulur cibinə. Nə tər ki, tərtərdə o mülkü, mən tanıdığım hələ öz kəndçimizi deyirəm, o dört nəfərin, eləsi vardı, heç paprot çəkmirdi. Hətta Ertimin qardaşının qardaşı oğlum belə aparmışdılar. Vətən xaini kimi apardılar, 50 cür şayə yaydılar. Güya ki, o Eltimin qardaşının arvadı erməni apar, pendir satırmış. Bunu da bizə o qədər cahillik ki, inanın, adam dəhşətə gəlir ki, 5 metr hündürə valın dibindən yuxarı, bizim təhcə kənddə 8 dənə mülkü şəhid var. Kimsə gedib orada başını qaldıra bilər ki, əlin qaldıra bilər ki, mən o valdan, nəinki oradan keçib, Erməni pendir satsın. Onda belə çıxır ki, heç bizimlə düşmənçiliyimiz yoxmuş, heç nə val yoxdur, nə hərbi yoxdur, heç nə uşağın gözlər, nə gecə gecəmə cihazları, heç bir şey yoxmuş. Elə belə bazarmış, Yevlax bazarı, Bərdə bazarıymış. İstədiklər kim istəyirmiş, gedib alver eləmiş, pendir də satıb gəlirmiş, çorpa da satıb gəlirmiş. Bax, bu cür o xalqı da belə deyim, elə bir vəziyyətə saldılar ki, az qala bu deyilənə inanan insanlar vardı, yəqin o sərhədi görməyənlərdir, o arxada, Bərdə mi, belə deyək, Yevlax, Bakı görməyənlərdir də, burada nələr var.
ki sən orada başını qaldıra bilərsən mi, kələbir o tərəfə də keçəcək. İndi də ki, eşidəndə ki, mən bunu eşidirəm, eşidəndə ki, ən inatlı, məsəlçün, Qaynaqdan aparılıbdır, Qazyandan aparılıbdır, Hüsənlidən aparılıbdır, Tərtərin kəndləri də elə. Mən ikisini tanıyıram, Qaynaqdan və Qazyandan aparılanları tanıyıram. Ay, sən İranda olan, qumda oxuyan kiməsə zəng eləmişsən, kartı olubdur, eyni və Tərtərdə olan həngəmə indi bu namazqılanların başını açılır bu oyunlar. Mən demirəm ki, mən onu bilə bilmərəm, onu da özləri araşdıracaq. Nəticədə indi dedizdirirlər, həmin o uşaqlar da dedizdirirlər, televiziyalara belə çıxardırlar ki, hə, mən erməni işləmişəm. Artıq başa düşmürlər ki, Tərtərdə bu açılan bu faciə, nələr olduğunu xalq hər şeyi bilir. Heç nəyə inanmır. Bu xalq da heç nəyə inanmır. Ki, sən nətər oldu, elə bu namazların hamısı nəşə çəkirmiş. Bə bu nəyə namazlandı, bə bu nəyə inanslıydı. Və bu Allahın heç papros çəkməyə məsəlsin deyirəm. Bu insani keyfiyyətləri Quranda hamısı insana xas olan keyfiyyətləri aşılayır insanlara. Ayrı şey insan aşılamır ki. Mən yenə sual verə bilərsin, mən namaz qılan deyiləm. Amma inan ki, inanslı insanam, Allaha inanan bir insanam. Həmişə deyirəm, kaş Allahın altında Qurana qoyulan qayda, qanuna. Mən o namaz qılanların çoxunu demirəm, hamısı tam əməli doğrudur. Mən onları görürəm hamısı, hansının əməli doğru kimi. Amma Allahın qoyduğu Quranla insanların hamısı rəftar eləyəsə olsa, heç kəsdə nə ailədə problem ola bilər, nə dövlətdə problem olar. Valla millət deyir, süd gölündə yaşayar. Orada sənə desə, insanlıqdan başqa ayrı bir şey yoxdur ki. Qayda qanundan başqa ayrı bir şey yoxdur ki orada. Nəsə deyəcəyim Qurban bəy, mən onsuz da bilmirəm, indi vaxt varsa mən biraz da məhkəmədən danışım. Bu iki gündür bilirsiniz ki. Vaxtımız var, amma mən çox xahiş edirəm, məhkəmədən danışacağıq. Xədicə xanım, mən istəyirəm, görüm sizi başa düşdü yoxsa yox. Xəcə xanım, Validə xanımın dedikləriniz qəbul elədiniz yoxsa yox? Elədim, başa düşdüm. Bəli, bəli, başa düşürəm. Validə xanımın, Validə xanımın oğlunu döyüb öldürdülər, sizinkini həbs edirdilər. Validə xanım 5 ili mübarizə aparıb, uşağının haqqını axır gəldə edir və cinayətkarları da həbs elətdirir. Yavaş-yavaş, hamı gəlir. Birazdan da onun uşağı şəhid kimi tanınacaq. Ola bilsin, milli qəhrəman da verirsinlər. Çünki onun hərəkətləri qəhrəman hərəkəti dərsindən baxsaz. Ona görə də mənim bacım, əvvəl deyim ki, sizin uşağın müdafiəsini biz özümüz təşkil edəcəyik. Narahat olmayın. Siz ya özünüz bir tanış vəkil tapın, əgər rayonda inandığınız vəkil varsa Neftçalada. Ya inanmıram ki, rayonda olan vəkillər o işə girişə bilərlər. Mən işləmişəm də, bilirəm. Adətən vəkillərə də təzyiq edirlər rayonda. Amma başqa rayondan mən ora vəkil göndərəcəm, narahat olmayın. Yetər ki, siz fəal olun. Vaxtı-vaxtını əlaqə saxlayın. Məlumat verin. Çox sağ olun. Uşağınızla görüşməyə dəhd eləməmiz? Görüşməyə qoyublar yoxsa yox? İcazə vermirlər, icazə vermirlər. Yox, icazə verilmir. Bu vəkil gəlib görüşən, narahat olmayın. Narahat olmayın. Çox sağ olun. Oldu, mən sizi çox saxlamayayım. Başqa deyəcəyiniz var mı bacım? Yox, çox sağ olun, minnətdaram. Çox sağ olun. Narahat olmayın. Sizin övladınız millətin balasıdır. O gül uşağın da xətrinə biz əlimizdən gələn hər şey eləyəcəyik. Darıxmayın. Narahat olmayın. Çox sağ olun. Sağ olun. Minnətdaram. Bacı xanım, buyurun. Söz sizdə. Nə oldu? Nə baş verir? Bəli, Qurban bəy, bildiyiniz kimi artıq ikinci həftədir, həftənin ikinci, üçüncü günü 34 nəfərin, 3 nəfər bizim, yəni 700-cə aidiyyatı deyil. Nəysə, bu Tərtər üçün əlaqədar 4 nəfər tutulanların məhkəməsi gedir. Əvvəlcə məhkəmədən narazılığımız oldu, bunu hər kəsə mən çıxdım, bizim borçluyuq həm də xalqın, bütün xalqın gözü Tərtər işindədir. İnanın Allah, hər bir kəsin Qurban bəy fikri, bu iş bizdən çıxıb. Artıq ümumilli hər kəs üzrə dərk eləyir ki, mən inanırsız neçə nəfərlə yenə qabaqlaşdım, sağ olsun, anam, bacım olsun. Bir anayla görüşdüm, nə tər gözləri doldusa, elə məni tanıyan kimi ağladı sadəcə olaraq. Biri oldu, boynumu qucaqladı, yenə də ağladı, getdi. Heç bilmədim kim idi, nə kərası idi. Bircə şeyi dedi ki, bircə şeyi bilin ki, bir qardaşım sağ olsun qabaqlaşdıq. Bilirsən, Qurban bəy, insanlar onlardan hər ki, birini yox, biri safsın dillənmədi, elə ağladı, çıxdı, getdi. Amma o iki nəfərdən bircə söz dedi ki, bacım, o dərd sənin təkcə sənin deyil, bütün Azərbaycan xalqının dərdidir. İnan, Qurban bəy, artıq xalq, o qardaşım da, o başa düşdü ki, dedi, o sənin oğlun olduğu üçün orada öldürülmədi. Bunu bircə dəfə bil ki, bütün xalq yanındadır. Vəzifədə iş adamları olsun, vəzifədə olsun. Yəni, hər kəs haqqın yanındadır, istəyir ki, bu Tərtər işi haqqa çatsın, belə deyək.
kimliğine nasıl son verir? O katillerden başka. Kurban Bey, ben neçin tesevvür edirsiniz? Bir o iş adamıydı, kim idiyse dedi ki her bir kez. Valide Hanım, özür istedim bir dakika. Dostlar, sen vatandaş. Dünen ben demiştim, hesabatı vermiştim. Dünen 75 manat yardım olmuştu aynı 12'sinde. Bu aynı 13'üdü. Aynı 13'ünde de 108 manat yardım olup. Lütfen bir şey başa düşün. Bu pul sadece olarak pul değil. Bu maddi yardım için değil. Anlayın beni. Bu teşkilatlanmanın bir usuludur. Yazı gelir mi? Geç Kamis Partisi özü olan da indi partiler partiye üzülakı verirdi sağa. Ayda 1 maat, 2 maat, 5 maat. Bir de kendi yap. Yapın bütün üzülerinden zorla müellimleri, hekimleri, bize teşkilatlı olanları yapa üzve değiller. Onların da emeği hakkından yapa parti üzülü hakkı tuturlar. Yapın hesabında aç ile birisi de kadar pul var. Milyonlarla pul var, milyonlarla. Bunu lazım yerinde uşağına okudurlar. Lazım yerinde öz evlatlarına vekil tuturlar. Lazım gelende muhalefet nümayendeler yüzüne adam koydurmak için rüşvet verirler. Kan batırırlar. Kişiler, ben size xahiş edeyim ki Azerfilm ailesi üzvləri Azerbaycan'da yaşayan 80 minden çok da artık Azerfilm ailesi üzvü var. O 80 mini lazım değil. Yarısı 1 manatdan kese 40 min edir. 20 min adam eğer 1 manatdan kese 20 min manat pul edir. Ve biz bu milleti müdafiye eləməliyik. Allah Teala azam edənler. Bu misyanı koyup bizim yani Azerfilm ailəsinin çeynine. Ve biz hamımız bundan şeref duymalıyız. Sen ayda 1 manat, 2 manat, 10 manat ödəməklə kastlamazsa, sen aile büdürünün tersi edemez. Ancak ben o puldan elə səmərəli istifadə edəcəyim ki, özü görəcəksiniz. Allah'ım şahidi olsun ki, sizlerin etdiyiniz yardımı mənim şəxsi belə rifahım üçün, yaxşı gəyin yaşamağım üçün bir qəpiyinə də vurmaram. Bir qəpiyinə də. Yalnız zəruri ehtiyaclar ödənilir. Zəruri ehtiyaclar. Bizim məhbəsdə olan qardaşımız var. İlham Astanoğlu. Biz hələ də Abid Qafurovun ailəsinə bir qəpi də kömək edə bilməmişik. Mən elə bilirəm ki, indi Bakıda Bakının həcləri var, nə bilim, mübarizə təşkilatı var. Olan nəsə elil eləmlə mənim xəbərim yoxdur. Biz bir dənə İlham Astanoğlu'nun ailəsini hələ normal saxlaya bilmirik. Xəcə xanımı eşit gördünüz. Üç dənə gül kimi balası var, biri ağır xəstə, özü xəstə, övladını tutub hakimiyyət. Vəkil tutmağa pul yoxdur. Kim kömək eləməli ona? Təbii ki, bizim hamı kömək eləmək imkanımız yoxdur. Amma biz nümunə olaraq hərdən belə addımlar atacaq ki, başqalarına nümunə olsun, hakimə görsün ki, onun bu alçaq hərəkətlərinə qarşı divar kimi dikələn bir ailə var, Azərfilm ailəsi var. Və biz onu ifşa edəcəyik. Bir işte ifşa edəcəyik, bak tərtədə həmin şey oldu. Valide hanım başladı, bir iki adamın işini sübut edəndən sonra aydın oldu ki, bu xanda və deyilən zat, bu yaramaz adam bütün işlərə saxta aparıbdı. Azərbaycan ordusuna və xalqına, millətinə qarşı rəsmən müharibə edibdi. Erməni ordusundan daha çox ziyan vurubu bizə. İndi də Xəcə xanımın uşağının müdafiəsi ilə biz sübut edəcəyik ki, casus adına Azərbaycanda həbs olunan insanlar hamısı şərlənir. Rüşvət naminə bir namus bunlar milləti qırmağa çalışırlar. Bu şiyyətçiliyə qarşı ağırlı başlı müharibədir. Şiyyətçilik əqidəsindən qarşı döyüşürlər. Həkilər, adamların əqidəsinin sənə mənə aidiyyatı yoxdur. Mən şəxsən heç bir əqidəni qəbul eləmirəm, məhzəbi, tərəqəti. Quran yazır ki, parçalanlar məndən deyil. Bitti. Allah var, Quran var. Mənim üçün yetər o. Amma bir adam özünü şiyə, bir adam özünü sünni kimi tanıyırsa, öz işidir. O dünyada özü zafir ediyor. Ama sen bu adamların üstüne casus damğası vurup, sonra da narkotik çıxarırsa cibindən. Belə biz imkan verməyəcəyik olsun dostlar. Millet olarak anlamalıyıq ki, bizi alçaldırlar. Rəsmən bu dövlət orqanları, bu heydərizm,
gözümüzü içine baka baka millet olarak bizi aşağılayırlar. Alçaldırlar bizi. Her gün öldürürler. Her gün incidirler. Belki de Hacı Xarab'ın yanında duran uşaq kibarı daha. Belki de uşaqlardan biri Azerbaycan'ın gelecek xilaskarı. Belki de dünyanın xilaskarı olacak. Biz bilmiyoruz onu. O uşaqların namına biz əlilə verib hastalığa karşı divar kimi dikəlməliyik. Valide Hanım, deməli, bayaq siz gelmemişdən qabaq, mən məhkəmədə baş verən bir hadisə ilə əlaqədə bir söz dedim, bilmiyorum, hiç değişmədiniz. Mənə belə bir informasiya verdilər ki, məhkəmədə vəkillər sual verirlər ki, sən görübsən bunu, sən işkəncə verəndə, sən görübsən bunu. Mən buradan bayaq dedim, bilmiyorum, hiç değişmədiniz. Görüb görməməyin, elə bir önəmi yoxdur. Mən sənin səsindən də tanıya bilərəm. Mən sənin sonradan başqaları mənə verdiyi informasiyadan tanıya bilərəm. Və mən sənin nizamnamə ilə, qanunla tanıyıram ki, mənə sən işkəncə verməməlisən. Korps komandiri, onun müavinləri məsuliyyət daşıyır mənə görə, mənim həyatıma görə. Əgər mənə işkəncə verilibsə, məsuliyyət daşıyırsınız. Hə, kim bunu eləyib, özünüz bilərsiniz, gedin, tapın onu. Buyurun. Bəli, Qurban bəy, mənim ona etirazım doldu. Çıxdıqca yerə də kanal oruçdan sağ olsun Füsələ xanım oradaydı. Orada öz etirazımı da bildirdim. Mən hətta ikinci gün məhkəməyə çatıb gec getdim. Gec getmək də öldü, istindağa getdim. Oradan, yəni tezdən çatmışdım. Sonra, yəni bir neçə sənədlər vardı. Kəmalədin qardaşın, yəni dedi mənim yanımda ol, mənim başım çıxmır bunlarıma köməkliyi elə. Nəysə, gec getdim. Getdim mən çatıram məhkəmədə içəri girəndə. Adım bilmirəm ama deyəcəm. Baxdım ki, elə təzə oturmuşdum. Vəkilin biri zərər çəkən üstü elə bir hiddətlə səsin qaldıraraq özdə. Yönetmeyi o yana dursun. Səsin qaldıraraq, onu elə bir çığırmasa da səsin qaldıraraq belə bir şey, elə bir tələb eləmək kimi bax belə. Sən bunu belə görmüşsən, ya görməmişsən, bunu nəyə tərdimsən, neyinəmsən, neysə. İstədim elə o saatte etirazımı bildirim ama hakimler de gördü ki etiraz eləmək istəyirəm. Neyse dedim qoydursun axırda etirazımı eləyərəm. Çünki mən hüququmu bilmirəm, bəzən yersiz yerə etirazımı bildirirəm. Neyse o baxdım hele həmin günündə ikinci üçüncü gün bilirsiniz saat 10-dan 6-ya kimi o 4 nəfər Sumqayıtda məhkəməsi keçirilir. Səhərsi günü yenə günortaya kimi mən vəkillə getdim, vəkilə orada izahat verməyə belə biraz gecikdim, yenə də gəldim. Həmin qaydaları indi səsin tonu yüksəltməsə də eynən yönətməklə artıq mən bunu məhkəmələrdə görmüşəm ki, hələ tərtər hərbi məhkəməsində iki zəhət qarşı-qarşıya gəlirdilər iddiamçı ilə o qatillərin, o 5 nəfərin qatillərin və yaxud da ki, o 3 nəfərin yönəldirici olanda deyir İmam Şanlı Yesin Dağla İlqar Quriyyə deyir ki, yönətmə sual vermək olmaz. O zat belə-belə elədi, yönləndirirsə. Olmaz. Orada götürdüklərimizə əsas mən bilirdim ki, yönləndirici suallar belə vermək özü olmaz vəkillərə. Bunlar yönləndirici sual verməkdən əfsə, Qurban bəy, həm yönləndirirlər, həm də dirəşirlər ki, sən görmüsən, indi zərər çəkən inanırsan, elə Abbas Axundu üstə də adını da çəkəcəm. Valide xanım, məsələn, bir dənə nümunə deyə bilərsiniz, o yönləndirici sual deyəndə siz, məsələn, nə sual verirdilər ki, yönləndirici sual olsun? Qurban bəy, məsələn, orada deyir ki, Rüstəm Ələsgərovun elə belə deyək. Deyir ki, Abbasov haqqında ifadə verir. Deyir ki, məni soyundurulan vaxtı Rüstəm Ələsgərov gəlirdi. Yəni, şeydən çıxıb gəlirdi. Və mənim soyundurub işgəncə alan birinci 1-2 saat müddətinə Rüstəm Ələsgərovun səsini eşitdim. Onda şey sual verir ki, hardan gəlirdi, nətər gəlirdi, bunu dəqiqləşdirmək üçün verir. Bunu başa düşürəm də, bunu dəqiqləşdirmək üçün verir. Deyir ki, sən nə tanıdın o səslərdən ki, bu buydu. Deyir ki, mən onun kəşfiyyatçı bizim maxeyləmizi əvvəl də tanıyırdım. İşkəncədən sonra da məsələn görüşmüşəm. Tanıyıram mən bu insanı, səsindən tanıyıram. Və gələndə də o gəldiyini gördüm. Mənə işkəncə verilən vaxtı səsini də belə eşitdim. Deyir, sən gördün mü onu? Təkrar indi o dirəşməyə deməli. Deyir, sən onu gördün mü? Deyir ki, hə, gələndə gördüm. Deməli, o qədər onu təkrar-təkrar vəkil onu neçə dəfələrlə elədi ki, nə qədər çatır, neçə metr olardı o sağa gəlib çatıran vaxtı, təqribi nə qədər olardı. Deyir ki, laf olsun 15-20 metr. Yəni, mən bilirdim ki, oradan gələn tanıdığım adamdır da, tanıdığım hərbiçi yoldaşımdır. Birinci 5-10 metr dedi, sonra vəkil dirənədə dedi 20 metr olsun, 15 metr olsun. Nəysə, hə, mən soyunduranda yanımda idi. O qədər təkid elədi ki, axırda zərər çəkən dedi ki,
ki, yani mən tanıdım ki, o insan da gəlir. Bunu tamam yönləndirdi. Bayaq dediyim, üstüne dayana bilmədi. O kadar o təkrarladı ki, Mən vəkil. bir dəqiqə qulaq alsın. Mən bu sual niyə verdim? Mən hiss edirəm ki, bəzən məhkəmədə qanunları bilmədiyinizə görə, anlaşmazlığa görə problem yaranır. Bu da işin gedişindən mane olur. Əvvəla mən o vəkillərə bir daha bir vəkil kimi təşəkkür edirəm ki, müdafiə edilən insanları imkanları daxilində müdafiə etməyə çalışırlar. Bu özü gözəl bir şeydir. Çox yaxşı bir şeydir. Azərbaycanda vəkil problemi var. Mən ilk dəfə açıq deyim sizə, o Bəkir Oruzun vəkilləri görəndə o qədər sevindim ki. Cavan oğlan deyir ki, de, adına da Elvin dedi, öbürsü kim idi, Fuat dedi. Çox mənə ləzzət elədi. Mən şəxsən sabah övladıma, özümə vəkil lazım olsa, çox böyük belə əminliklə, məmnuniyyətlə həmin vəkillərə müraciət edərəm. Amma bir şey istəyirəm, Vahidə xan biləsiniz. Yönəldici sual kimə verilir sizcə? Kim kimə verir? Deyə bilərsiniz. Yönəldici sual deyilsin. Kim kimə verir? Qurban bəy, deyim də, mən indi bu dəfə tam dəqiqliyinə burada izahatım verə bilməsə də, mən sizə söz verirəm ki, onu tam xəyalımda canlandıracağım. O yönləndiricini bilirəm Qurban bəy. Mən orada deyilən yönləndirici sualı yazıb da burada gətirib sizə deyəcəm ki, bax bu yönləndirici sualdır. Bir Qaldı dəqiqə. da ki, Bir amma dəqiqə. qaldı ki, Qurban bəy, bir dəqiqə. Ha, buyurun. Amma qaldı ki, o təkrar ki, o dirəşdi ki, zərər çəkərək ki, sənin gözün bağlı idi, nə bilirdin? O deyir ki, səsindən eşidir, mən tanıyırdım onu. Əvvəlcədən tanışdığımız var idi. O da deyir, gördün mü? Deyir, mənim gözüm bağlı idi. Deyir, sənin gözün bə deyirsən oradaydı, nə bildin oradaydı? Nə bildin o saat təpik vuran, məsəl üçün, iki nəfər durubdu. Məsəl üçün deyirəm, qurban, onu dəqiqləşdirmək istəyirlər bunlar. Zərər çəkən təkrarən, o bir neçəsində təkrar olundu o. Təkrarən deyir ki, yəni mən onun səsini bir saat ki, axırda o vəziyyəti qoydu ki, dedi ki, bilmirəm, indi bir saat orada olduğunu hissi bildim. Uca tam yönləndirildi o əvvəl verdiyi ifadəni, qurban bəy, deyə bilmədi. Üstünə dura bilmədi. O Deyim qədər dirəşdi. Axırda mən birinə dilləndim ki, gözün bağlı idi, hardan görməliydin? Qadi ki, o da qadi ki, gözün bağlı idi, hardan görməliydin? Axırda o vəziyyətə qaldı ki, mən dilləndim ki, bunu nə istəyirsiniz? Bu adamın gözü bağlı olub da. Zərər çəkənlər də savadsız, bu tərəfdə heç bilmir. Qaytarıb dirəşə bilmir ki, mənim gözüm bağlı idi deyirəm sizə. Dirəşənlər də oldu, bəziləri oldu. Dirəşənlər də oldu ki, hə, mənim gözüm bağlı idi. Amma eləsi oldu ki, onlar vəkillər onu təkrar-təkrar eləyəndə artıq o sözün geri götürənlər oldu. Görməmişəm dedi, vəkil qatmağa bu lazımdı. Görməmişəm. Bəli, bir şey verin, diqqətlə qulaq alsın. O vəkillərin metodudur və düz deyirlər. Vəkillərin olmalı, necə olmalıdır ki? Vəkil çalışır ki, sualları ilə dindirdiyi adamı məhvərindən çıxarsın, əsəbləşdirsin. Biliriz. İnsan əsəbi olanda, özünü itirəndə bəzən yalan deyibsə unudur o şeyləri və başlayır düz danışmağa. O adamı çaşdırır. Vəkilin vəzifəsi odur. Ki sənə çaşdırsın suallarını. Yönəldici sual başqa şeydir. Bir ada baxın sualı. Yönəldici sual. Kim kimi yönəldir? Yönəldən bu sualı nə məqsədinə verir? Yönəldən, əgər yönəldici sual deyiriksə, yönəldən yönəldilənə xeyir, kömək eləmək üçün bunu eləyir. Misal üçün. Deyir ki, sən saat 3-də oradaydın, elə deyil mi? Yönəldici budur. Cavab özündədir. Adamın yadından çıxıb müdafiə elədiyi adamı. O müdafiə, vəkil müdafiə elədiyi adama verir onu. Yönəltmək üçün onu. O bilir ki, onun yadından çıxıb yadda samaq istəyir. Deyir ki, sən işgəncə yerində saat 4-də olmamısan axı. Elə deyil. O deyir, hə elədir. Bunu, belə sualları hakim dərhal saxlamalıdır. Siz etiraz eləməlisiniz. Deməlisiniz ki, xahişimi saxlayın. Bu yönəldici sualdır. Sual yazılır protokola, amma hakim onu cavablandırmağa icazə vermir. Deyir, mən çıxardırım o sualı. Amma sual yazılmadı protokola. Yönəldici budur. Amma vəkilin təkrar sual verməyi, adamı yanıltmaq üçün sual verməyi, əsəbləşdirmək üçün sual verməyi onun hüququdur. Və bu vəkilin ustalığıdır. Siz sevirin ki, sizin ölkənizdə belə vəkil var. Hele vəkilin qabağında da müdafiə olunmağın bir də yolu var. Düz danışmaq istəyirəm. Əsəbləşməmək, təmkin itirməmək. Sakit dayanırsan, nə sual verir? Doğru əgər danışırsansa, min dənə vəkil orada özünü öldürsün, xeyri yoxdur. Səni çaşdıra bilməz. O ki qaldı, sənin gözün bağlı idi, görmədim. Bəli, onu mən fizikasını görmədim özünü. Amma
Səsindən tanıdım. Səsindən tanıdım onu. Ola bir danışanda tanıdım onları. Və ya da sonradan mənə bir məlumat verdilər ki, mənə vuran filan kəsdi. Mənə informasiya verilibdi. İnformasiya verib filan kəsdi. Yəni, subut olunacaqdı. Hətta Zərər Səhmişdə danışmasa belə, ifadə verməsəz belə, yadında qalsın. Dövlətin vəzifəsi, istintaqın vəzifəsi, o cinayətkarlar tapmaqdır. Canı çıxacaq baş prokurorluq. O, Kamran Əliyev, canı çıxacaq, tapacaq. Bacarmı tapmağı? İstifa ver getməlidir. Başqa bir savaqlı prokuror cavotumu aldı orada ki, onları araşdırsın, tapsın. Nizamnama var, qanun var, qayda var. Çətin heç şey yoxdur. Çətini Hikmət Həsənov həbs olunacaqdır. Hikmətlə Mayıs həbs olunacaq, qandallanacaq ha. Onda onlar bülbül kimi oxuyacaqlar ki, onlara kim tapışıq verib, kim əmr verib, onlar kimin əmrini izlə eləyiblər, işgəncə məkanları kim hazırlayıb, o aparatları Mixail Bəy kimdən alıblar, haradan alıblar, çözələnəcək, hələ iş qabaqdadır. Başlamamış ki, Valdə xanım. Hələ istintaq başlamıyor normal. Hələ elə belə yavaş yavaş jurnalıdır bu, kino qabaqdadır. Qurban bəy, mənim əgər ifadəmdə məsəl üçün deyirəm, 10 dənə yox, 100 dənə hilə vəkil olası olsa, mən nə yönləndirə bilməz, nə çaşdıra bilməz. Çünki mən artıq bunlarla belə deyək, döyüşüb örgənmişəm ki, nədir? Amma bu zərər çəkənlər həm savadsızdır, həm də onların qorxu canındadır hələ. Eləsi var ki, Qurban bəy, vəkil orada dirəndi, mən ona görə mənə çox pis təsir. O uşağın obisinin əli uçalandı, belə-belə yanlarını belə-belə eləyirdi. Elə ki, o qeyradı, o hərəkətləri yaşayır ki, bu heylə kimlərlə qarşı-qarşıyadır. O başa düşmür ki, o vəkilin onun neyniyəsi olsa da, düzü nədir deyə dur üstündə. Baxdım ki, bir neçəsi, bir iki nəfər də onu hiss elədim zərər çəkənin. Biri əməlli başda uçalandı. O da mənə pis təsir elədi ki, sən niyə diləşirsən ki, bu adam deyir mənim gözüm bağlıydı. Bu adam çaşır ki, mən layiq. Qurban bəy, baş prokurora gələn uşaqların eləsi vardı. Madid Valdıqala, gəl, mən qorxuram oraya getməyə. Yenə, onlar o qədər qorxu prokurorluqdan, dövlət işçilərindən o qədər qorxudur ki, deyir, mən oraya girib çıxanatan, o dünyanı görüb gələm. Neçəsə heç ona görə gəlmədi də. Mən tanıdıqdan var, gəlmədi. Dedi, nə balama deyən balanı istəmirəm, mən onları görmək istəmirəm. Bu insanlar belə deyək də, Qurban bəy. Hərbi prokuror general qarşıqı, Xanlar Vəliyev qarşıqı, Şəfat İmranov, müstəntiqlərin onların gözündə onlara zulm eləyiblər. Baş prokurorluq ora gəldiyim belə görənlər oldu. Bunlara zulm eliblər. O boyda generalların, generalların nə qədər generalın adı çəkilir də orada. Bu generalların yanında, bu generalların özləri bunlara günahsız yerə o zulmü yaşadıb və boynuna qoyublar eləsi var ki, məcbur qalıbdır ki, dözə bilmişdi. Axırda deyib ki, razılaşıb ki, erməni ya mənim belə-belə eləyib, ya mən kimsə aparıb, bu belə-belə eləyib. Bu insanlardan nə gözləmək olar? Onlar bir elə, onların yaşadığı faciə əsasən bir insanlıq, nə olsun ki, sən vəkilsən, sən qatilləri qoruyursan, sən Azərbaycanın daxilində olan heç birincisi, belə deyək, heylə insanlara vəkil gedən heç mən vəkil deyib. O cür, Azərbaycan daxilində, xeyr Qurban bəy. Onlar bilir ki, Qurban bəy, onlar bilir ki, bunlar nə iş görür orada? Valdə xan, bir dəqiqə. Mən vəkiləm, mən sizə imkan vermərəm ki, vəkili institutuna qarşı belə mübarizə aparasınız. Sizin bu günə qədər bütün mübarizəsi dəstək eləmişəm, amma vəkillərə qarşı yox. Söhbət nədən gedir? Bunu da bilmirsiniz ona görə. Vəkil cinayətkarın cinayətini müdafiə eləmir ki, cinayətkarın hüquqları var. Misal üçün, sabah Xanlar Vəliyev həbs olunacaq, mən də açıq deyirəm. Məndən incimin, incindən deyirəm, hamı bilsin. Mən əgər vəkil olsam, onun pulunu alıb, onu müdafiə eləyəcəm mən. Şəxsən mən yaxşı pul alacaq ondan, vəkilliyimi eləyəcəm, müdafiə eləyəcəm. Nəyi müdafiə eləyəcəm? İmkan verməyəcəm ki, Xanlar Vəliyevə lom soxsunlar. İmkan verməyəcəm ki, onu toka versinlər. İmkan verməyəcəm ki, onu arvadın qızın gətsinlər, onu gözün qabanı zorlasınlar, ələ salsınlar. İmkan verməyəcəm ki, ona rüşvət alsınlar. İmkan verməyəcəm ki, döysünlər, üzdə tüpürsünlər, alçaqsınlar, işkəndə versinlər və s. və s. Belə şey görən kimi dərs şikayət eləyəcəm. Vəkillik budur. Mənim orada vəkillik işim odur. Misal üçün, imkan verməyəcəm ki, onu qanunsuz yerə içərdə təzirxanada şizuya salsınlar, karsa salsınlar, incitsinlər. Ona kömək eləyəcəm. Gedəndə yana siqaret aparacaq, məyə siqaret çəkirsə. Gedəndə yana... Qurban bəy, siz Xanlar Vəliyevi müdafiə eləyəsi olsanız, siz Xanlar Vəliyevi müdafiə eləyəsi olsanız və yaxud da kimət əzəm, mən barcılıqdan çıxacam sizdən. 100% söz verəm sizə. 100% söz verəm. Vəkil cinayətkarın əməli müdafiə eləmir. Subut eləməyə çalışır ki, bunu eləməyibdir. Sən də savadın olsun, subut elə ki, xeyr, eləyibsən. Yadıda bir şey saxlayın. Mən bunu dəfələrini demişəm.
İki məşhur prinsip var əziz vətənlər. Biri vəkillər üçündür, biri ittiham tərəfi üçündür, prokuror üçündür, müstəndiq üçündür. Vəkil tərəfində olan prinsip belədir. Olmayan şey sübut edilə bilməz. Olmayan şey sübut edilə bilməz. Savadlı, məntiqi olan bir adam lazım, vəkil lazımdır ki, ittiham tərəfin argumentlərini rədd edəsin. Olmayan şey, misal üçün, tərtərdə xəyanət olmayıb. Gördünüz necə rahatlıqla bir sübut elədik? Fikir edirsiniz? O qədər rahatdır ki, bunu sübut elənmək. Çünki olmayıb axı bu şey. Ona görə biz nədən başladıq? Yadda gəlir, mən ilk dəfə bu işi başlayanda həmişə bir sual verirdim. Vətənə xəyanət deyəndə, yəni neyini iplər? O sual yadda gəlir, Valide xanım. Və bu suala heç cavab verə bilmirdi. Ki, heç bir şeydə, neyini iplər işlər? Azda özləri ifadə verirlər ki, mən erməni işləmişəm. Qardaşım, vətənə xəyanət yəni nə? O yoxdur. Olmayan şeyi xanlar verib sübut eləməyə çalışır. Mən də olmayan şeyi rədd eləməyə çalışıram. Mənim üçün çox rahatdır bu. İkincisi, müstəntiqlərə aiddir. İşsiz cinayət yoxdur. Bunu yada saxlayın. İşsiz cinayət yoxdur. Cinayət varsa, mütləq izi var. Sabahlı bir kriminalist, sabahlı bir müstəntiq kifayət eləyər. İzi götürsün, tapsın, sübutlar yıxsın bir yerə. Çünki Allah Taala həyatı elə qurubdur ki, bir hadisə baş verirsə, mütləq onun izi, küləyin də izi qalır. Qəmkədərin də izi qalır. Akilər, əzabın da izi qalır. Fiziki vurmağın da, bıçaqlamağın da gülləri, hər şeyin izi qalır yer üzündə. Biləsiniz. Hətta bizim gözümdə görmədiyimiz his və duyğular, əzab, işkəncə, onun da izi qalır üzümüzdə, qırışlarda, qəmdə, kədərdə, sifətimizdəki ifadələrdə, dostlar. Savadlı bir kriminalist lazımdır, bitti. Ona görə də vəkillər bacardıqları kimi müdafiə eləməyə çalışacaqlar, elə gözəlliyi o da məhkəmənin. Mən şəxsən buradan təklif edirəm İlham Əliyevə, əgər gələcəkdə İlham Əliyev özü ittiham olmaq istəmirsə, buradan deyirəm, baş prokuror Kamran Əliyev apardığı istintağa doğrudan da özü əmindirsə ki, o obyektiv işə varıbdır. Buyursun da məhkəmənin açıq eləniyəsində canlı olaraq televizyona versinlər. Azərbaycan xalqı görsün bilsin. Azərbaycan xalqı canlı olaraq özü iştirak edəsə o prosesində bak görsün vəkil kimdir, müttəhəm kimdir, vəkil özü necə aparır, müttəhəm necə özünü aparır, zərər çəkmiş kimdir, özün hüquqları nədir, prokuror kimdir və s. Bu, xalqımız üçün tarixi bir mərhələdir, tarixi bir hadisədir. Bunu canlı efirlərə vermək lazımdır məhkəməni ki, həm cavan vəkillər vəkili yansınlar, həm də xalq məhkəmə nə demək olduğunu başa düşsün, bilsin və ən vacibi hakim məsuliyyət hiss eləsin. Sabah qəbul edəcəyi qərarın xalq tərəfindən qəbul edilib edilməyəcəyini özü başa düşsün, dərk eləsin. Buyurun, Kamran Əliyev. Özünə inanırsan mı? Buyurun İlham Əliyev, özünüzə inanırsınız mı? Məhkəmələri canlı efirə verin. Bütün məhkəmələri tərtərlə bağlı. Bunun xalq bilsin kim kimdir? Xalq görsün də istindad düz gedib, səhv gedib, bu qurban yalan danışıb, böhtan atır. Bu qurban niyə danabaş deyir Kamran Əliyevə? Bəlkə özü danabaşdır, qanmır, savadı yoxdur. Buyurun, qoyun ortalığa, qoyun xalq görsün. Biz öz argumentlərimizi təqdim edək, siz də öz argumentlərinizi qoyun ortalığa. Ay qardaşlar, bu baş verən cinayət və yaxud Valide xanım dedi, ümumilli problemdir. Bu Valide xanımın şəxsi problemi zadı deyil. Ona görə də Valide xanım, məhkəmədə vəkillərin elə suallarını qətiyyə incib eləməyin, əksinə. Sevinin ki, elə savadlı vəkillər var. Qurban bəy, icazə verin. Mən düzdür, o vəkillər demirəm, onlar onu qoru, hüquqlarını qoruru heç. Amma bu yerə bir faciədir, istər-istəməz, o zərər çəkən o vəziyyət üstünə getmək adamda qıcıq yaradır ki, onsuz da o hansı, bir də ki, Qurban bəy, bu zərər çəkənə nəyə arxayın olsuna dirəşsinlər? Bu cinayətə törədən Xanlar Vəliyi vazatlıqda, Hikmət Həsənov vazatlıqda, gözlərinin qabağında. Bunlar nətər dirəşsin, o ifadəsi üstətər dirəşsinlər. Onda görsələr, tam inansalar, görsələr ki, Xanlar getdi, Şəfaat getdi, Hikmət getdi, Temur getdi. Hə, onda tam inanacaqlar ki, haqq yerini tapacaq. Onda döyüşər onlar, haqqın tələb eləyə. İstər-istəməz, hər kəs, Qurban bəy, heç nə olmamış kimi həyatın sürür, gedir. Və yaxud da ki, orada bəzən bir neçə nəzərə çəkəminiz var danışanda, sanki elə orada dedim ki, siz hara qulaq asırsınız, hansı məhkəmə gedir? Bu Azərbaycanın daxilində baş verir.
bu saat dəli qolu salıysak, faciye qulaq astığımız bu faciye, o Xocalı faciyesi öyle deyəsə, əlimiz çatmadı, erməni səngəri qoydu, avtomatı tankı topu söykədi, gidə bilmədik, əllərindən ala bilmədik. Bunun daxilində özümüzü özümüzünkünə elətdirə bilərik. Hələ bu saatı da Hikmət Həsənovun heç nə ifadə salım, nə heç nə əlin qolun salıya salıya gəzir. Bu saatda bu xalqın düşmənləri Hikmət Həsənovun arxasında durub sağlayır Hikməti. Hikmət demək Nəcməddin Sadıqov deməkdir. Bəli. Bunlar ona görə buna toxunurdu. Bütün o proseslərdə gedən birinci tutulası insan varsa Hikmət Həsənovdur. Bunlara tək bir nəfərin yox idi. Bu qədər orada Qurban bəy, mən onu gördüm elə deyim ki, hakimlərin belə onlar danışanda, onlar gözlərin sildiklərini görürəm insanları. Ki, bəzisi də var, vəkildən biri, ikisi biri, biri var ki, baxıb görürsən ki, zərəçəkən danışanda gülür. Mən o qədər acıq gəlir ki, sən nəyə gülürsən? Sən Azərbaycan xalqının fəlakətinə mi gülürsən? Nə olsun ki, vəkildən sən? Sən qatili müdafiə edirsən, hələ bir qatili müdafiə elədiyinə görə utan. Deyirsin ki, vəkildir, başqa şeydir, eləyirsən elə. Yaxşı müdafiə edirsən, bəs sənin danışan orada faciə danışılır. Nə cür görə bilirsən bu faciəyə? Siz hansı reaksiyanı verirsiniz? Bu bizim daxilimizdə olur. Faciədir bu. Bu qətliyam deyil, faciədir deyil. O biri vardı məndə şey tutsaq tutdu ki, faciə deyil o ki, təbii fəlakət gəlsin, nəzə Türkiyədə kimi. Bu qətliyam deyil, burada bir özdə amansız bir qətliyam. Bəşəriyyət əleyhinə olan bir qətliyam. İnsanlıq əleyhinə bir qətliyamla gedirik. Tərəsə həmişə gülür. Danışanda, orada danışanda görürəm ki, bir iki dəfə onu görmüşəm ki, o gülür biri. O da məndə qıcıq yaradır. Nə tərkən gülə bilərsən? Bu Azərbaycan xalqının sənin də faciən deyil bu. Valide xanım, helənsi olanda demişim axı sizə, sizin zərəsən proses iştirakçıların hamısının hüququ var ki, hakimin, prokurorun, vəkilin hamının hərəkətlərini etiraz eləsin. Helənsi olanda durub sadəcə olaraq protokola yazdırmaqla etiraz edə bilərsiniz ki, xahiş edirəm, vəkilin buradakı bu hərəkəti davranışı, bu tərbiyəsi hərəkətdir. Zərəsə həmişə psixoloji təzik eləmək üçündür bu. Adam başına gələn faciədən danışır, bu gülürtül deyil burada. Xahiş edirəm, hörmətli hakim, hakimə deyirsiniz. Vəkilə xəbərdarlıq eləyin. Və protokola mənim etirazımı yazın. Siz hakimin də, prokurorun da, vəkilin də istənilən proses iştirakçısının qanunsuz hərəkətlərinə proses zamanı etiraz etmək hüququnuz var. O vəkil elə bir vəkil varsa, mütləq onu rəsmiləşdirin, məhkəmədə durun deyin. Orada dünənkində yox, qabaqkında o qatillər elə oturur ki, elə bunlar elə heç nəsiz yeri gələndə məsələn, dünənki yox, sırağayla deyə bilərəm. Nə fərq oldu tərtərdə aparılan məhkəmənə bu məhkəməni ki, o sənin bu törətdiyin faciədən danışırsanız başını aşağı salayın. Bir başını aşağıdır ki, sən nələr eləmsən bu insanlara. Sənin haqqın çatılmır, yox. Yox, bax, burada səhvsiz. Siz müqəssir iddiam olunan şəxslərlə bağlı o iradi bildirə bilməzsiniz. Adam da cinayətkar deyirsən də ağzında. Orada hırtıldayacaq da, deyəcək, güləcək, lağ eləyəcək, vecdan olmayacaq, sevişkə tutlayacaq. Bu cinayətkar da alsaq. Nə eləməlidir ki? Onu unudun. Sən onu hər hansı bir hərəkəti eləməyə, özünü yaxşı aparmağa dəvət edə bilməzsiniz. Sənin bir haqqı hüququ yoxdur. O cinayətkardır, özü bilər. Elə şeylərə fikir verməyin, xahiş edirəm. Elə cinayətkara da gerək hər kəs cinayətkar kimi yanaşsın ki, vəkillər də cinayətkar kimi yanaşsın əməllərinə görə. Hakimlər də ona cinayətkar kimi yanaşsın ki, sən cinayətkarsan, sən burada, nəysə qurban bəy, yəni deyəcəyəm, indi bəzi şeylər mən görəm hüquq tərəfi bilmədiyim üçün. İstərsəniz məndə qıcıq yarandırır onların hərəkətləri, orada olan faciəsini. Məsəl üçün, mənim orada verəcəyim suallar vardı, o bir nəfər Elsin orada görmüşdü nə vəziyyətdə. Onu bir anlıq yaşadığım üçün, heç mən onu unutdum deməyə. Yəni, biz hansı vəziyyətdə, nəyə yaşayıb orada otururuq ki, hələ bir onların da o cür, istəyirsiniz bizdə qıcıq yananır da, qurban bəy, o sən nəzərində oradakı onu canlandırırsan, obisinin o hərəkət istəyir o qatil dəstəsi olsun, istəyir onun hakimi olsun, onu müdafiə edir. Onlar elə bir hərəkət, mən düşündüyüm kimi, insan kimi düşünürəm ki, onlar eləməlidir ki, bu qətliyama qarşı, o cürdə rəftar eləməlidir, hüququn qorusun, o cürdə yanaşmalıdırlar. Hər halda vəkillər siz dinləyirlər, yəqin ki, nəzər alarlar, Valide xanım. İnşallah. Bəli, Qurban bəy, indi mən biraz hazırlıqsız çıxdım, yəni efirə. Amma söz verim, gələn dəfə mənim o yönləndiricisi tam orada qeyd eləyib onu. Mən sizə, yəni bilirəm nədir, amma burada qorxuram ki, səhv izah eləyərəm, ona görə demirəm. Gələn dəfə tam... Birinci, ikinci günü danışarıq.
Oldu. İkinciyi Kurban Bey, ikinciyi üçüncü gün saat 10'dan saat 6'ya kimi məhkəmə gedir. Yəni hal-hazırda gedən prosesdə, yəni hakimlərdən də narazılığım yoxdur. Yəni belə deyək də sərbəst ifadə verənlər sərbəst ifadələrin verir. Mənim bir dənə o da deyirsən vəkillərin elə vəkil ona deyilir. Amma nəzərə alanda ki, bu zərər çəkənlər hal-hazırda nə vəziyyətdədir? O istərsən adama psixi təsir eləyir ki, bu onsuz da o vəziyyəti görsən düşür. Niyə bunun üstə bu qədər gedirsə? Gedir ki, çaxdırsın da o. Vəkildir, vəkil işi odur. Çaşdırılacaq bir şey yoxdur. Hər şey göz qabağındadır. İstərsən orada çaşdırılır. Sadəcə onlar bir şey istəyir, Qurban bəy. Hə, sən görməmişsən. Onu bizə də gəl, görməmişsən, vəsdalam. İstəyir gözü bağlı, nə olur, oraya qeyd eləsin ki, oradan çıxarsın, görməyibdir. Gözü yazmır, göz bağlı olduğu üçün görməyib. Valla xanım, bir şey biləsiniz. Mən sizi görməyə bilərəm, amma səsinizi bir dəfə eşitdim ha. Ömrüm boyu olsun, sədə bu yan mənim yadına qalacaq. Səsindən tanıyıram mən. Görmədim, nə olsun mən sənə belə fiziki olaraq görməməyim o demək deyil ki, mən sənə ağlından görmədim. Bəli. Mən sənə ağlından görmüşəm, necə gözlərim bağlı idi, amma mən səni eşitdim, tanıyıram sən kimsən. Tanıyıram, eşitdim, qulaqları var mənim. Boş şey deyil, o şeylərə fikir vermiyidirlər. Bəli, zərər çəkən dirənir ki, mən səni səsindən tanıyırdım, oradaydın. Deyir, görmüşsən, deməli, arı sual verim, görmüşsən, deyir, oradaydı, mən səsindən tanıyırdım, deyir, görmüşsən, ancaq yox, görməmişsən, o kəlməni istəyir, yox, görməmişsən, deyir ki, deyir, mağ bu lazım idi. Götür yazı ki, görmüyüsün. Yox, da desin ki, bəli, görmüşəm, hə, görmüşəm. Gözüm bağlıydı axı, mənə ağlımla səni görürdüm. Mənim tək gözüm görmür ki, mənə ağlım da görür, qulağım da görür, hər şey, iyi də bilirəm, sənin iyindən də tanıyaram mən bəlkə də ki, sən yoxsa yox. O ne deməkdir? O şey deyil, heç fikir verməyin. O görməm, görməmək işə dələmir. Lap bunların hamısı bərat versinlər. Dövlətin vəzifəsi cinayətkar tapmaqdır. Canı çıxardı Kamran Əliyev, Qasım Məmudov işə ilə aparardı ki, o beləncisi problem yaranmayardı orada. O bizim şeyimiz, problemimiz deyil, narahat olmuyor. İşlər qaydası gedəcəkdir. Hər halda məhkəmə ilə bağlı vaxtımız indi azdır. Hikmət bəyə bəyətən gözləyir. Gəlin həftənin 4-cü günü inşallah hazırlaşın. Məhkəmələrlə bağlı geniş məlumat verəsiniz, oldu mu? Çalışın ki, məhkəmənin gedişində izahatları yazın. Kimsə jurnalistlərdən biri, bacaranlar. Yazın o şeyləri. Bir də məsələ qaldırın, rəsmi. Məhkəmədə mütləq məsələyət rəsmi qaldırın ki, xarş edirik, məhkəmənin gedişi canlı olaraq televizyonda verilsin. Az TV-də, İctimai TV-də verilsin. Bütün zərər çəkmişlər bunu tələb eləsinlər. Görək hələ, prokurorluq özünə əmindir mi apardıq işə? Məhkəmə öz hakimliyinə əmindir mi? Müttəhəmlər özlərini əmindirlər mi ki, müdafiə oluna bilərlər? Vəkillərinə baxaq onların. Onların əyə vəkilləri doğrudandır, vəkil bilərsə, inanırlar ki, güya müdafiə elədiklər adamların cinayəti yoxdur. Bu cinayəti onlar törətməyiblər. Onlar da maraqlı olmalıdır ki, iş canlı olaraq yayılsın. Gəlin, əziz həmvətənlər, hamımız gəlin tələb eləyək prezidentdən ki, bu məhkəmənin, təhdir məhkəməsinin canlı olaraq verilməsini təmin eləsinlər. Azərbaycan xalqı özü gözü ilə görsün də ki, kim kimdə nə baş verib orada. Oldu mu, Vadə xanım? Fikrimi də bildirim ki, haqlarına girmək üçün jurnalistlər sərbəst oturur əvvəldən axıra, yəni açıq məhkəmədir. Heç kəsə qadağa qoyulmur ki, sən oturma budur. İndi çəkiliş yox, amma oturub qeydiyyatlarını aparırlar. Çəkiliş olsa əli olar. Mütləq çəkilməlidir, mütləq. Bu tarix deyə bu. Bu, Azərbaycan xalqının ən qara səhifəsidir tarixinin. Ən qara. Bu, mütləq video çəkilməlidir. Bu proses başdan ayağa çəkilməlidir. Düz, indi deyilər orada zaldan əsas çəkiliş gedir. Amma bunu çəkməlidir jurnalistlər, siz özünüz, hamımız çəkməlidir, qalmalıdır bu tarixdə. Kimin kimini bilinməlidir ki, həm də sabah, o əvvəl olduğu kimi, kimsə fikrin belə damması, gəlməni düzün başa düşmək bilər, nə mənə şərəbdilər, böyükdən adıblar, qalsın arxivdə bu şeylər hamısı. Oldu, danışarıq, Valide xanım. Təşəkkürlər, özünə müqayət olun, minnətdaram mən sizə. Mən Valide xanımla siz sözüm var, olarmı? Buyurun, buyurun İçmət bəy, buyurun. Valide xanım, mən sizə söz verirəm. İnşallah sizin işiniz məhkəmədə ədalətli həll olunur. Əgər həll olunmasa, mən ölənə qədər qıldığım namazın sahibini and içirəm ki, sizin bütün qanunu, aksiyalarda iştirak edəcəm, axıra kimi, sizlə yan-bayan olacaq. Nömrəmi də indi siz verərsiniz, verəcəm Qurban müəllimə.
Ha vaxt istəyirsən giriz, mən sizin qulluğunuzda hazıram. Bir də ki, sizin rayondan gələn adamlarınız olur. Qalmağa yer lazımsa, mən 3 otaqlı, 2 mərtəbəli evdir, 3 otağı var. Bir otağı sizə mən təsis edə bilərəm. O oğlan, kişi, ancaq sizin adınızdan kim olur olsun mənim evimdə onu bir otağı şəklində çəkib sizə göstərəcəm. Gəlib qala bilərlər istədiyi qədər. Yeməyi də biz nə yeri Allahın köməkliyi ilə ona yedir. Arxan olmuş Allahın köməkliyi ilə məhkəmə yoluna, ədalətlə bu iş düzələcək. Düzəlməsə bu Azərbaycan xalqının qeyrət işidir. Mənim bu işimə heç nədir. Mən sizin yazdığıma heç nədir mənim işim. Amma mən deyəcəm mənim də dərdim var, amma mənə dəxli yox. Mən sizin yadınızda saxlayıb, mən and içdim. Bütün insanlar içdi. Mən axıracaq sizin dalınızda dayanacaq. Eşq olsun Hikmət bəy. Çox sağ olun. Sizin qeyrətinin başı, belə qeyrətli qadının qarşısında mən baş əyirəm. Həmişə də deyirəm ki, maşın da lazım olsa, imkan daxilində mən sizin həmişə qulluğunuzda hazırım. Eşq olsun. O gün Validə xanım Hikmət bəy demişdi, dedi ki, Validə xanıma deyin, kimlərəsə ev lazımsa, mənim imkanım var, bir otaq olarsa ayıra bilərəm. Düzü, mən bilirdim ki, siz qarısız, problem yoxdur, mənə deməmişsiniz, deməsə demədim. Sağ olsun, əzizim vətəndaş, Hikmət bəy bu məsələni dəfələrlə deyib mənə ki, bəs gələnlərin, rayondan gələnlərin qalmağa yeri yoxdursa, mənim də 2 mərtəbəli evdir, bir otaqları onlara rahat ayırə bilərəm, yeməklər içmələr məndən. Beləncə, millət belə-belə formalaşır, eşq olsun. Oldu Validə xanım, sizi çox saxlamayaq. Sağ olun, qurban, gecəniz xeyir, aslında bizi dinləyənlər. Sağ olun.